Şəhidlərin şəkilləri ki vurulur yolun qırağına. Gəlirlər söktürürlər ki, bu yola mane. Niyə qardaş? Ha, şikayət yazırlar. Bir şey, məsələn, hansısa icra hakimiyyəti icazə verir ya kənd soveti ki, burada bu yol qırağında olmalıdır. Düz deyil əvəzlər. Bu dalqeydə olmalıdır, yol qırağında olmalıdır. Gedən maşın, gələn maşın görsün ki, bu azadlığını, bu rifahını kimə borcludur. Bir desin ki, Allah rəhmət eləsin. Allah sizin qəlbinizi nurla doldursun. Biz sizə görə burada yola gir, yolun qırağına olmaz deyir. Hansı icra hakimiyyəti və ya hansı kənd soveti filan icazə verir yolun qırağına vurmalı. Gedirlər şikayət yazırlar mərkəzi. Bunlar deyir, Unutmayın heç vaxt ey insanlar, Vətəni vətən edən şəhidlərdir. Vətəni vətən edən şəhidlərdir. Hüseyn yolun gedən şəhidlərdir. Vətəni vətən edən şəhidlərdir. Hüseyn yolun gedən şəhidlərdir. Çəkə-çəkə düşmənlərə gözdağı, azad etdilər ana torpağı. Aparan özü ilə uca bayrağı, o dünyaya kəfən şəhidlərdir.